orada, xəstələnəndə bu axtarışı apara biləcək başqa şəxslər yoxdurmu? Pək 29 gündür uşaq yoxdur. İlk gündən bütün bugün görülən işlər görülməliydi. İlk gündən bağlanmalıydı, ilk gündən qurudulmalıydı, ilk gündən axtarılmalıydı. Olubsa da, bəlkə həqiqətən deyilə o Qarabağ kanalı hara deyirsiniz axır, Xəzərə axır da? Kürə qarışır. Dənizə mi? Nə? İlk gündən. 90%-na qədər axtarılıb, kiçik bir dərin yerlər qalıbsa, Ehtiram, mikrofonu götür. Ehtiramın bir şey ver, o düzgün oturması üçün rahat deyil divan. Rasim necə bir uşaq idi Ehtiram? Yaxşı uşaq. Mikrofon. Yaxşı uşaq idi. Çox yaxşı uşaq. Hə, çox yaxşı uşaq. Başarılı. Cəld. Deyirəm, yaxşı uşaq idi. Hə, cəld uşaq idi. Yəni, normal uşaq idi. Yəni, o uşağa kimsə nəsə edə bilər? Valla, onu tam mən təqiq deyə bilmərim. Yalan deyə. Deyə bilməzsin. Ehtiram, həmən gün Şahin də oradaydı, elə deyilmi? Şahin. Hə. Oradaydı. Orada deyəndə, elə öz orada sahəmizin içindən gəlib keçdiyini gördüm. Gəldi öz sahəmizin, biz mən heyvan otardığım sahəni, gəlib içindən keçdi, getdi oradan, el gün deyilən yer almışım, ona baxırdı. Saat neçə olardı gəlib keçdi? Olardı valla, saatim yox idi. Olardı elə 5-ə işləmiş belə olardı. Yəni, Rasim itdikdən sonra? Ha. Yəni, artıq insanlar Rasimi axtarırdı, həmən Ərəfədə mi Şahin gəlmişdi? Ha, belə sahiyyatına basam. Yəni, artıq kənd əhli bilirdi ki, Rasim yoxdur. Kənd cəmahatı Rasimi axtarırdı. O Ərəfədə mi Şahin ora gəldi? Elə bir, hədənə, o elə bir, gəlib elə bir, mən bilərdim, bəlkə də bilərdim, onu da ütmən yanı dəqiq bilərdim. Yox, gəl belə eləyək. Kənd cəmahatı Rasimi artıq üçdən axtarırdı, belə deyək. Şahin, o cəmahat, Rasimi axtaran vaxt mı ora gəlmişdi, yoxsa ondan əvvəl mi gəlmişdi? Yox. Mikrofonu yaxın tut. Tamam, sən biraz özünə gəl, qoy, mən başqa... Biraz fikirləş. Biraz fikirləş. Biraz fikirləş. Qoy, mən də fikirləşim. Qoy, mən də fikirləşim. Deyə, bax, gəlib, barışmağa gəlibdir. O birisi də Gülçiçək xanımda yoxa çıxıbdır. Biraz Gülçiçəklə məşğul olum, sən də fikirləş. Gülçiçək, ver şəkilin Gülçiçəyin. Ver şəkli. Bağlayın anası Nefirə. Həyat yoldaşı içəri daxil olsun. Rızaeva Gülçiçək Zülfiqar qızı. İşimə gücümə bax da. Gülçiçək qutarmadı. Bu güllər qutarmadı. Bu güllərin məsələsi qutarsaydı yaxşı olardı. İndi də Gülçiçək qaçıb gedib uşaqlarını mən gördüm gələn Nefirə. Körpələrə atıb gedib. Gələcək bura ki, bəs mən ayaq üstə durmaq istəyirəm də. Mən də istəyirəm ayaq üstə duram, mən də istəyirəm özümə güvənəm, mən gün görmürəm, mən yaxşı yaşamaq istəyirəm. Bax, bunları deyəcəkdir və biz də deyəcək, gəlin, qadına dəstək olaqın. Amma biz demirik ki, bu qadın bu ərə gedəndə bilmirdi kim ərə gedir, hara ərə gedir, kim ərə gedir və onun uşaqlarını mən gördüm, inanırsınız, özümdə deyiləm. O körpələri ki, gördüm, özümdə deyiləm. İndi baxın, ay xoş qədəm xanım.
İndi deyəcəksiniz ki, ay Elnura xanım, yenə qadınların qənimi başladı. Bax, deyəcəksiniz o sözü. İndi bilmirəm, məni qınasalar da, qınamasalar da, valla mən deyirəm, yetər idi da. Bu güllərdən qutaraq da. Nə olar, xahiş edirəm, bu güllər də yetər. Elnura xanım, mən ötən günkü verilişi izlədim. Orada bəy deyir ki, bir neçə dəfə güllərdən qutara bilməyəcək. Gedib, bax, məsələn, Gülxanımın boşanması qutarmayınca mən necə onu çıxarım? Ay, xoş gedən xanım, boşansın da. Boşanmaya vermişik deyilə, əzizim. Vermişik, evdə var da. Bunu niyə verilməlidir? Bax, niyə verilməlidir Gülxanıma? Mənə deyin, görüm, ev niyə Gülxanıma verilməlidir? Bax, niyə verilməlidir? Nəyə görə Gülxanıma biz ev verməliyik? Gülxanım kimi... Elnura xanım, ona görə ki, ev ona gəlmiş. Yox, ona gəlməmişdir. Ona ev gəlmişdir ki, Gülnaz xanım, ev gəlmişdir ki, əgər bunlar bir ailə olarlarsa, bir ailə, onda uşaqların da yığacaqları yanına ailə kimi ev veriləcək. Əgər bunlar ailə deyilsə, bunu kim, o qədər tək qadınlarımız var, onda hamısı gəlsin ki, biz ev verin. Qoy çalışsın, demir mənə əxusda durmaq istəyirəm, güvənli olmaq istəyirəm, özümə güvənirəm. Gülçiçəkdir, siz onu mənə bir elin, mən qaçmamışam ki, mən xoşqədəm xanım, evdən qaçmamışam. Mən bu verilişə gəlmişəm, uşaqlarımla bir yerdə gəlmişdim. Qaçmışam da, sən də qaçıb bura gəlmişsin. Mən qaçmamışam, mən bura gəlməliyik. Gülnaz xanım, sizin yanınıza gəlməliydi, bura gəlməliydi. Bura gəlməliydi, o bura, bu veriliş, bu veriliş elə bunlar kimi çarəsiz insanların gəl deyildi. Bu kişi hara gəlib? Gülçiçək itib mənim yanıma gəlib. Hara gəlməlidir ki, bura gəlməlidir. Gülçiçək də gəlib, gəliblər.